Əziz dostlar, əziz qardaşlar, hamınıza uca Allahın salamı ilə salam bayram. Assalamu alaykum və rahmetullah və bərəkətu. Sonra uca Allahdan istəyirəm ki bu məclisimizi öz dərgahında xeyirli elə məclislərindən yazsın və bizlərə bilmədiyimizi öyrətsin və bildiklərimizlə əməl etməyə müvəffəq eləsin. Həmçinin qalxarkən bizləri bağışlanan qullarından etsin. Və bugünkü mövzumuz ıı, Çox saylı suallardan irəli gələn bir mövzudur və həmçinin çox vaxtı bəzi insanların bu məsələni düzgün qavramadığılarına görə bu mövzu barədə danışmağı özümüzə borc bilirəm və həqiqətən də zəruridir. Çünki insanlarda çoxlu sual yaranır ki, niyə görə bu iş belədir? Bildiyimiz kimi İslam dini kamil bir dindir, tam bir nemətdir. Əliyyəumu akmaltu lekum dinakum və atmamtu aleykum ni'məti. Bu gün sizə olan dininizi kamil etdim, sizə olan nemətimi tamamladım. Bu din din olaraq tamdır, nemət olaraq din olaraq kamildir, nemət olaraq isə tamdır. Ona görə bu dində hər hansı bir fəqhi ihtilafları insanların görməsi elə bilirlər ki, bu nə isə dində bir xəlaldir. Birincisi, onu qeyd eləyim ki, bugünkü mövzumuz İslamda baş verən ihtilafların səbəbləridir. İkincisi ona deyim ki İslam dinində etiqad məsələlərində ixtilaf yoxdur. Yəni etiqadın usulun kökündə, əslində özəyində ixtilaf yoxdur. Bəzi fiqhi, bəzi etiqadi məsələlərin furu onların da, yəni qollarında hansı ki onlarda ictihada yer var, ehtimal olunan məsələlərdir. Onlarda ixtilaf vardır. Onlarda ixtilaf vardır. Amma məsələnin əslində yoxdur. Misal olaraq sizə bir nümunə verim. Allah Taalanın qiyamət günü görünməsi ehli sünnə və cemaə alimlərinin icması ilə sabittir. Lakin peyğəmbərimiz sallallahu əleyhi və səlləm mərhəcdə Allahın dərgahına Sidretül Müntəhaya qaldığı zaman Allahı görüb yoxsa görməyib bu məsələ İslam alimləri arasında müzakirə müzakirə mövzusudur və ixtilaflı bir məsələdir. Bəziləri deyir görüb, bəzilərsə deyir ki görməyib. Və beləcə başqa digər məsələlər. Məsələlərin kökü icbadır. Və bu da Allahın bir nemətidir ki, etiqad məsələlərində ixtilaf yoxdur və bu da dinimizin həmçində kamilliyindən və gözəlliyindən dediniz az öncə dediyim kimi. O ki, qaldı ki, fiki məsələlər, fiki məsələlərin böyük əksəriyyəti ixtilaflıdır. Ona görə İbn Munzir rahiməhullahın ixtilaflar adlı kitabına baxanda görürsən ki, ciltlərlə kitabdır. Lakin icma kitabına baxanda görürsən ki, bir kitabçadır. Çünki fiki məsələlərdə üzərində icma olunan məsələlər çox azdır. Bəs yaxşı, İslam dini kamil bir din, tam bir nimətdirsə, niyə görə bu dinin əhkamı məsələlərində ixtilaflar var? Bu ixtilafların baş verməsinə bir çox real səbəblər vardır ki, niyə görə bu məsələlərdə ixtilaflar yaranmışdır. Ən birinci səbəb onum ki, bu ümmət üçün bir imtahandır. Fiki məsələlərdə im məsələlərin birçoğunun ixtilaflı olması Bu bir Allah təala tərəfindən qullarına olan imtahanıdır. İkinci yöndən isə buna bir çox səbəblər var. Bir səbəblə, yəni ki, gözdən keçən məsələ deyil. Buna bir çox səbəblər var. Həmin məsələlərdən, səbəblərdən daha doğrusu, birincisi insanların fərhəmlərinin müxtəlif olmasıdır. Çünki bəzi məsələlər barədə konkret bir dəlil yoxdur. Nə Qurani-Kərimdən Nə də peyğəmbər sallallahu əleyhi və səlləmün sünnəsindən. Dəlil yoxdur. Bu zaman artıq alimlər ijtihad edə bilərlər. Alimlər ijtihad edə bilərlər. Və alimlərin də, ümmət insanların da fərhəmləri, anlamaqları müxtəlif olduqlarından dolayı məsələlərlə müxtəlif fikirlər söyləyiblər. Və ya xodda ayədə, və ya xodda hər hansı bir hədisdə məsələ qeyd olunub, lakin o məsələ mutəşəbəhdir. Yəni mənası birdən artıq mənaya ehtimal olunan dır. Misal olaraq iddə müddətinin quru sözü ilə ifadə olunması. Bu ərəb dilində ay mənası da verir, heyz mənası da verir. Ona görə fəqihlərin bəziləri də baxanda görürsən ki, bunu 4 heyz olaraq izah eləyirlər, bəziləri isə 4 ay olaraq izah eləyirlər ki, əri ölən qadın bu qədər iddə müddəti gözləməlidir. Görürsünüz, məsələ Qurani-Kərimdə sabittir. Lakin o kəlimənin birdən artıq mənaya dəlalət etməsi alimlərin fəhmində, yanaşmasında fərqliliklər yaratmışdır. Və bu kimi olduqca çoxlu misallar vardır. Və həqiqətə də deyincə ki, Allah Taala insanların başqa digər güclərin, qüdrətlərin birinin digərindən fərqli yaratdığı kimi, insanların fəhminin də, anlamın da, yanaşma tərizin də birin digərindən fərqli yaratmışdır, hətta bunlar alimlər olsa belə. Ona görə Bu səbəbdir ki, müxtəlif fərqli rəylər, görüşlər söyləmişdilər. Buna ikinci səbəb onu demək olar ki, dəlillərin əzbərlənməsi, dəlillərin əzbərlənməsi. Çünki neçə-nəçə alimlər olub ki, onlara bəzi hədislər çatmayıb. Və neçə-nəçə alimlər olub ki, başqalarına çatan hədislər onlara çatmayıb. Və ona görə onlar əlində olan dəlillərlə hökm veriblər. Bunlarla öz əlində olan dəlillərlə hökm veriblər. Nəticədə biz ortada bir ixtilafın hasil olmasını görürük. Amma həqiqətdə isə hər ikisi dəlillə hökm vermişlər. Və yaxud da bir alim bu məsələnin nəsx olmasını bilir, çünki nəsx belədir ki, belə bir şəriətdə qayda var usulda. Nəsx hər hansı bir məsələdə nəsx olunursa, yəni hökmü qüvvədən düşürsə, o nəsxi gətirən özü kimi bir dəlil olmalıdır. Yəni bir şey dinimizdə sabittir ayətlə və yaxud da hədislə və o nəsx olursa onu digər ayə və yaxud da hədis gəlib nəsx eləyə bilər. Aydındır? Nəsx eləyə bilər. Ondan sonra bəli. Ondan sonra bu birinə çatır, digərinə çatmır. Bu da ihtilafların hasil olmağına bir səbəbdir. Və yaxud da dəlillərin hifz olunması hər iki tərəfdə var. Yəni hər iki tərəf bu məsələdə bu hədisin olmağını bilirlər, lakin birinə görə bu hədis zəifdir digərinə görə isə səhihdir. Çünki bildiyiniz kimi, daha doğrusu hədis elmindən anlaşığı olanlar bilirlər ki, hədis elmi çox ictihadi bir məsələdir. İctihadi bir məsələdir. Onda görə ricallər elmi var. Hədis elmi iki yerə bölür. Elmü rivayət, elmü dirayet. Rivayət mətnlərə deyilir, dirayet isə hədisin sənədinə deyilir. Hədisin sənədinə deyilir ki, o sənəd silsiləvi olaraq kişilərdən və yaxud da insanlardan ibarətdir. Və həmin o silsilədə olan insanların həyatı, eee, cərz tədil alimləri tərəfindən müxtəlif verilən hökmlərdən dolayı, hədisə hökm verən mühəddislər tərəfindən fərqliliklər daşıyır. Məsələn, bir insana bir alim deyir ki, bu etibarlıdır, digərsə deyir etibarsızdır. Və beləcə onlarla alimin fərqli görüşləri var bir insan barədə. Ona görə bura hədisin səhih və yaxud da zəif olması yönündən müxtəlif rəylər ortaya çıxardır. Və ona görə neçə-neçə yüzlərlə məsələlər var ki, bir alimlər bu hədisi səhih görərək bu məsələyə bu hökmü veriblər. Digər alimlər isə bu hədisi bu zəif gördüklərindən dolayı həmin məsələdə fərqli görüş söyləyiblər. Ona görə bu da çox əhəmilidir və bir çox fiqhi məsələlərdə ihtilafın düşməyinə səbəblərdən də biri budur. Birinci dedik, e, hədislər çatıb çatımaması, ikincisi isə o hədislərin zəifliyi konusunda aralarında ixtilafın olması. Həmçində nəsx-mənsux məsələsi də birinə görə bu məsələnin hükmünəsxolub, digəri isə onun nəsx edən dəlil əlində olmadığına görə onu nəsx olmamış sayaraq fərqli hökm sö söyləmişdir qarşı tərəflən fərqlənərək. İkincisi ilm tələb eləməkdə birinin hərisliyinin digərindən daha güclü olması. Misal olaraq İmam Buxari, İmam Buxari illərlə səhih kitabının üzərində işləyib və İmam Buxarinin əziyyətindən, zəhmətindən baxanda, İmam Buxarinin səfərlərinə baxanda bu yaxınlarda qarşıma bir şəkil çıxdı. Həmin şəkildə xəritə üzərində İmam Buxarinin səfərlərini cızmışdılar. Yəni qırmızı ilə sanki navigasiya kimi zızmışlar ki, hardan hara, hardan hara, hardan hara səfərlər eləyib. Yəni adam təyaların qatarı ondan sonra avtomobilin olmadığı vaxtlarda bu boyda məsafələri qət edib ki, o dəlilləri topalasın, o səhih kitabın yazsın. Bilisiniz eləmi? Və başqasının İmam Buxari kimi himməti olmadığından dolayı, onun qədər olmadığından dolayı Onunla İmam Buhari ilə görüşü arasında nə qədər fərqliliklər var? Məsələn, məzhəb alimləri ilə İmam Buharinin nə qədər fərqlilikləri var? İmam Buharinin Sahih əsərinə baxanda İmam Buhari İmam Müslimdən fərqli olaraq həm kitabına müqəddimə yazıb, həmçinin də kitabın daha doğrusu İmam Buhari müqəddimə yazmayıb, üzr istəyirəm, müqəddiməni İmam Müslim yazıb. İmam Buhari kitabına bablar verib. Yəni ki, fulan mövzu haqqında kitab, fulan mövzu haqqında bab. Həmin o bablar İmam Buxarının fiqhindən və həmçinin bəzi məsələlərdə bəzi məzhəb alimlərində verilirlər və digərlərdədir ibarətdir. Məsələn, orada apasıq şəkildə baris görünür ki, İmam Buxari nə qədər həris, himmətli bir adam olmuşdur. Aytdım də. Və yeri gəlmişkən bir şey də diqqətinizə çatdırım ki, çox adam elə bilər ki, İslam aləmində dəmi cəmi 4 məzhəb var. Dəmi 4 məzhəb var. Bu əsla belə deyil. Bəziləri də elə güman edirlər ki, beş məzhəb var və həmin yəni bu gün hazırki qalan məzhəblərdən gedir, yoxsa Sufyan əs-Səvrinin, ondan sonra başqa alimlərin məzhəbi e, vaxtında olub, sonra o digər məzhəblərlə də cəm olduğu də gör, ortadan qalxıb. Hazır 4 məzhəbdən bəziləri elə bilər, zətd sadəcə bundan ibarətdir və bəziləri elə bilər ki, beş məzhəb var, biri də sələfiliyidir. Xeyr, sələfiliyi məzhəb deyil. Sələfiliyi mənhejdir, metoddur. Sələfi var Hənəfidir, sələfi var Şafidir, sələfi var Həmbəlidir, sələfi var Məliki. Sələfili məzhəb bunu deyil, bunu qarışdırmaq lazımdır. Lakin həqiqətdə bu gündə 5 məzhəb var. Sadaladığım 4 məzhəb və əlavə olaraq hədis məzhəbi. Buna da ən böyük dəlil Buxari'nin məzhəbi, Müslim'in məzhəbi, Tirmiz'in məzhəbi, Abu Davud'un məzhəbi. Bunların biz fik kitablarına, sünnə kitablarına baxanda belə görürük ki, nə qədər məsələlərdə Onlar fəqehilərdən, yəni fəqeh kimi tanınan məzhəb alimlərindən fərqli görüşləri olub. Və buna digər nə qədər mühəddisləri misal çəkə bilər ki, onlar hədis məzhəbi üzərində olublar. Bu günlər bəzi insanlar biz hər hansı bir məzhəbə bağlanıb getmədiyimizdən dolayı bizi ittiham edirlər. Xeyr, biz əslində hədis məzhəbi üzərindəyik. Biz hədis məzhəbi üzərindəyik. Ona görə əlimizə hədis çatdısısa, o hədis bizim məzhəbimizdir. İmam Əhməd ibn Həmbəl rəhməhullah. Niyə görə bir məsələdə İmam Əhmədin yeri gəlmişsə, bu məsələ də mövzumuzla çox yaxından əlaqəlidir. Niyə görə İmam Əhməd ibn Həmbəl rəhməhullah bir məsələdə 3, 4, 5, 6 hətta görüşü vardır? Niyə görə? Çünki əlinə səhabələrdən əsərlər gəlirdi. Həmin əsəri götürərək öz rəyini söyləmədən həmin əsərlə hökm verirdi. Başsaib gəlir ki, fulan məsələdə İbn Məsudun görüşü budur. Bir dəfə ondan hökm verirdi. Bir dəfə Abdullah ibn Məsudun görüşü ilə verdi. Bir dəfə Abdullah ibn Abbasın, bir dəfə Abdullah ibn Ömərin, bir dəfə və yaxud da Tabiinlərdən gələn əsərlərdən hökm verirdi böyük Tabiinlərdən. Ona görə İmam Əhməd bəzilərlə ki, fəqihdir, xeyr, Mohammed fəqihdir. Sadəcə İmam Əhməd hədis əhli idi. Ona görə əlinə hədislər, əsərlər gələndə onlarla rəis söyləyirdi. Onlarla fikir sürürdü. Hətta eyni alimdən belə fərqli görüşlər var buna da səbəbi Ə əməl edirəm ki izah elədim ki səbəb nədir çünki əlinə gələn səhabən sözü qarşısında özü sözü demirdi. Ona görə. Və 5-ci mənbəb də var, bu da hədis əhlidir. Hədis alimlərin, mühəddislərin məzhəbidir. Ən böyük də misal İmam Buxari rahiməhullah. Ə və həmçinin yeri gəlmişkən ona da deyim ki Ə burda başqa səbəblər də var. Hamısını əhatə eləmək istəmirəm. Əgər kimsə əldə edə bilərsə, səhv eləməsə türk dilinə də tərcümə olunub. Raf ul-Mələm an Əimmetul Ələm adında Şeyx İslam İbn Teymiyənin kitabı var. Ümmətin alimlərindən qınağın qaldırılması. Yəni ki, fəqhi fiki məsələlərdə olan ixtilaflara görə alimlər qınanmaz. Və orada bir neçə səbəblər gətirir və əsas olaraq da az öncə qeyd etdiklərimizi gətirir ki, Yəni İslamda fəqihlər arasında niyə qır ihtilaflar düşmüşdür. Və o kitabı tövsiyə edirəm. Çox gözəl, əzəmətli kitabdır. Elə böyük kitab deyil, kitabça da demək olar. Lakin çox əzəmətli, faydalı bir kitabdır. Orda İslam alimləri arasında düşən ihtilaflardan söhbət gedir. Və həmçinin burada başqa bir məsələyə də diqqətinizə çəkmək istəyirəm. O da odur ki, elm tələbəsinin üzərinə vacibdir ki, dəlilləri araşdırsın. Səbat elmi tələbəsindən gəlir, hə, avam insandan gəlmir. Elm tələbəsi, yəni dəlillərdən baş çıxarda bilən bir insan mütləqdir ki, dəlillərə baş vursun, kör-körənə təqlid eləməsin. Bu da yeri gəlmiş ki, məzəhcilərlə bizim aramızda ə, bir dartışma nöqtəsidir. Onlar bununla razı değillər. Bunlar razı değillər ki, var müjtəhid mütləq və hər kəs müjtəhid mütləqi təqlid eləməlidir. Biz isə deyirik ki, xeyr, əgər səndə qudrat varsa Sən məsələni araşdırmasan və dəlillərə baxmasan, neçə-neçə tələbə alimə müxalif olub. Məsələn belə ən gözəl misal çəkim çoxlarının nisbət olduğu Abu Hanifa rahimehullahın məzhəbi. Onun tələbələri, o 2 böyük tanınmış tələbələri məzhəbin 3-də ikisində İmam Abu Hanifiyə müxalif olub. Deyə bilərlər ki, bəli, onlar da özləri də müştəhid idi, bəli, onlar da müştəhid idi, onlar özləri də müştəhid mütləq idi. Amma onların özünə də xilaf olan onlardan sonra gələn hənəfi alimləri var, elm tələbələri var. Ona görə mütləqdir ki, elm araşdırılsın. Ona görə belə bir misal var İslam mədəniyyətində. Deyirlər ki, "Kem tarakal awwaluna lil axire." Yəni neçə-neçə məsələlər var ki, əvvəldəkilər sonrakılara tərk edib gediblər. İctihad qapısı həmişə açıqdır. Kimdirsə ictihad qapısı bağlıdır, yalan deyir. İctihad qapısı açıqdır, lakin müştəhitlər üçün, elm tələbəsi üçün Elm ehli üçün araşdırmaq qüdrəti olan insandır. İkinci məsələ avam insan. Avam insan o dedikdə, yəni İslam elimlərindən məlumatsız birisi, bir dindar müsəlman, lakin İslam elimlərindən anlaşığı yoxdur. Az öncə dediyim məsələlərdən adam baş çıxarda bilmir. O adam nəyindir elm ehlindən soruşur. Elm ehlindən soruşur. Əgər o ona hər hansı bir şey dəlilləri ilə bəlli olduysa, təbii ki, o adam dəlillərdən də başa çıxmayacaq. Lakin ona izah olunur. Başa düşürsə, o artıq həmin alimi, o mötəbər elm ehlinin elm tələbəsi nə etməlidir? Onun sözünə etibar eləyərək onunla əməl etməlidir. Çor çoranə təqlid etmək olmaz. Allah Taala bizlərə nə İmam Əhmədi göndərib, nə Şafini, nə Maliki, nə Abu Hanifəni. Allah Taala bizlərə mütləqən tabe olmaq üçün Məhəmməd sallallahu əleyhi və səlləm-i göndərib. Alimləri təqlid etməyə olan bəzi ola olar. Mütləqən xeyr. Çünki onlar özləri belə Bizləri bundan çəkindirmişdir. İmam Əhməd deyir ki, mənim ağzımdan nə çıxdı, yazmayın. Mən düz də deyə bilərəm, xata da deyə bilərəm. İmam Şahvədir ki, mənim sözüm hədisdən zidd gəlsə, mənim sözümə vurun divara, çırpın divara. Bu qədər onların isa çox gözəl bir maraqlı qəsidə də var bu barədə bir alim onların sözlərinin, o gözəl sözlərinin qəsidə şəklində deyir. Bəli, İslam alimlərinin mövqeyi belə olmuşdur və ihtilaflarda da bu kimi səbəblər vardır. Bu ilkimin ixtilaflara görə alimlər qınanmazlar. Lakin dövlət hər hansı bir, yəni İslamla şəriətdən hökm verilən dövlət hər hansı bir məzhəbi götürsə, bəli, o halda artıq qaziyə tabe olur. Bu da laabuddur. Çünki qazi müəyyən bəlli bir məzhəb ilə getməsə, orada artıq hökm verənlə hökm verilən arasında və ya da hökm verənlə vəkil arasında mübahisə yarana bilər. Ona görə bir məzhəb seçilir ki, ixtilaflar ortadan qalsın, qalxsın. Hakim hansı görüşü seçdisə, artıq ixtilaf ortadan qalxır, hamı o görüşə tabe olmalıdır. Və ümid edirəm ki, fikrimi çatdırmağa çalışdım və məsələni izah eləyə bildim, qısa da olsa. Və Allah Subhanahu Taala bizləri eşidib faydalanan və dinləyib ən doğrusuna tabe olanlardan eləsin və ən doğrusunu Allah bilir. الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين